اللهم مالك الملك، تؤتي الملك من تشاء وتنزع الملك ممن تشاء. Ey mülkün sahibi Allahım, sən mülkü istədiyin kəsə verər və istədiyindən də mülkü geri alarsan. Ali İmran surəsi 26-cı ayə. Bu faktdır. Bununla biz Allaha imanımızı bildiririk. Yəni, ey Rəbbim, sən bunu öz istəyinlə edirsən. Sən istədiyinə güc verən, istədiyindən də bu gücü alansan. Bu ayənin dilçilik baxımından maraqlı hissəsi budur ki, burada mülk sözü iki dəfə işlənib. Tu'til mulka men təşə və tənzi'ul mulka mimmən təşə. Baxmayaraq ki, burada zamir işlənə bilərdi və sadəcə tənziruhu mimmən təşəə deməklə ikinci mülk sözünü əvəz etmək olardı. Azərbaycan dili ilə izah edəsi olsaq, sən istədiyinə mülk, güc, üstünlük verənsən və istədiyindən onu alansan. Yəni, sadəcə onu əvəzliyi ilə bu sözü əvəz etmək olardı. Amma burada mülk sözü, yəni güc, üstünlük mənasında işlədilən bu söz iki dəfə işlənib. Qədim ərəbcədə bu şəkildə cümlələr qurarkən, əslində iki fərqli növ gücdən deyil, eyni güc haqqında danışıldığı göstərilir. Gəlin bunu Azərbaycan dilində izah edək. Sən istədiyinə güc, üstünlük verənsən və istədiyindən onu alansan. İstədiyinə krallığı verən də sənsən, istədiyindən alan da sənsən. İlk oxunuşdan sanki belə anlaşılır ki, əslində hökmdarlığın, mülkün verildiyi adam biri, alındığı adam isə başqa biridir. Amma əslində mülk sözünün iki dəfə işlənməsi o mənaya gəlir ki, Allah istədiyinə mülkü verər və əgər istəyərsə, ondan bu mülkü də alar. Bu onun, yəni Allahın istəyi ilədir. Buna məhz o qərar verir. Yəni bu, heç də birinə üstünlük verib, digərindən almaq anlamına gəlmir. Yəni Allah heç kimə sənəd verməyib ki, sənin gücün var və sən bu gücü həmişə saxlayacaqsan. Sənin bu mülkü, bu üstünlüyü nə zaman alacağını və səndən bu mülkün nə zaman alınacağını Allah qərarlaşdırır. Yəni, bu gücün, bu üstünlüyün gəlməsi nə seçkilərdən, nə idarəçilik müddətinin uzunluğundan, nə də idarəçinin sağlamlığından asılı deyil. Bu, Allahın təqdiridir. Nə zaman veriləcəyini və nə zaman geri alınacağını Allah təqdir edir. Bu ayədəki birinci dərs budur. İkinci dərs alınmalı məsələ budur ki, Allah ayədə izzə kəlməsini ayırıb. Tu'til mülkə mən təşəə və tənzi'ul mülkə min mən təşəə və tu'izzu mən təşəə və tuzillu mən təşəə. İstədiyinə güc, üstünlük verərsən və istədiyindən də bunları alarsan və istədiyinə izzə verərsən. Gəlin, izzə kəlməsinin mənasına baxaq. İzzə kəlməsinin iki mənası var. Birinci mənası hakimiyyətdir. İdarə etmə gücü. Hakimiyyəti olanın bir növ izzəsi vardır. İkinci məna isə hörmət deməkdir. Şərəf, etibar, izzət. Bəzən biz həyatımızda insanlar görürük ki, onların gücləri, üstünlükləri var, amma hörmət edilmirlər. Məsələn, bir polis öz səlahiyyətlərindən suyu istifadə etdikdə, insanlar ona hörmət etməzlər. Yaxud bəzən dövlət məmurları səlahiyyətlərindən suyu istifadə etdiklərinə görə hörmət edilmirlər. Və təbii ki, bunun əksi də mümkündür. Bəzən insanlara hörmət edilir, amma onların səlahiyyətləri yoxdur. Məsələn, ətrafımızda gördüyümüz müəllimlər, intellektual insanlar və ya yazıçıların hörmətləri var, amma fikirlərini həyata keçirmələri üçün səlahiyyətləri yoxdur. Heç kəs onların fikirləri ilə hərəkət etmir. Yəni, onların hörməti var, amma səlahiyyətləri yoxdur. Amma əgər birinin izzəsi varsa, bunların hər ikisi onda cəmlənib deməkdir. Yəni, onlar həm hörmət edilirlər, həm də səlahiyyət, hakimiyyət sahibidirlər. Və Allah bu ayədə bir az daha açıq şəkildə izah edərək, mülk və izzə kəlmələrini ayırır. Yəni, birinin güclü olması, ona hörmət edilməsi demək deyil. Eləcə də bu, sənin insanların qəlblərində səlahiyyətinin olması anlamına gəlmir. Sənin vərəq üzərində səlahiyyətini göstərən işarələr ola bilər, amma bu eyni zamanda insanların da üzərində səlahiyyətli olduğun anlamına gəlmir. Həmçinin izzə sözünün fiziki formada güc və qüvvət mənası da vardır. Çox maraqlı bir təzaddır. Yalnız hörmət deyil, həm də qüvvət deməkdir. Yasin surəsində Allah, Ya əzzənə bizahilin deyir. Biz iki peyğəmbərin gücünü üçüncü ilə artırdıq. Biz onların qüvvətini artırdıq deyir. Bu ayədə də izzə kəlməsi keçir. Bu, o anlama gəlir ki, sənin səlahiyyətinin olması sənin güclü olmağın anlamına gəlməz. Bəzən elə insanlar olur ki, xüsusi dərəcələri olur, amma onların həqiqi yüzləri olmur. Onların nəyis etməkləri üçün izzələri olmur. Yəni, onların sadəcə səlahiyyətləri vardır. Bizlər günlük həyatımızda da bunun çoxlu şahidi oluruq. Məsələn, günlük həyatımızda ataların ailə üzvləri üzərində üstünlükləri vardır. Onun evə qazanc gətirməsi danılmazdır. Əslində, onun müəyyən səviyyədə mülkü vardır. Amma bəzən ataların öz övladlarını dəyişməyə, onlara nəyisə diktə etmələrinə gücləri yetmir. Və bəzən də dəyişmə və diktə etmə gücləri olur, ancaq hörmət edilən olmurlar.
yəni izzələri olmur. Tu'til mulka man tasha'u və tənzi'ul mulka mimmen tasha'u və tu'izzu man tasha'u və tuzillu man tasha'u. Son olaraq tuzillu kəlməsinə baxaq. Tuzillu həm də kiçiltmək, alçaltmaq mənasına da gəlir. Yəni Allah həmçinin istədiyini kiçildər, alçaldar və gücdən məhrum edə bilər. Bir sözlə, bütün bunlar aləmlərin Rəbbi olan Allahın istəyi ilədir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.